Və sonda Roma haqda danışmaq olar. Roma 1-7 hesab ilə uduzmuşdu vaxtı ilə. Səhv etmirəmsə, Luciano Spalletti idi baş məhçi. Spalletti, bəli. İndi də Paulo Fonseca'nın rəhbərliyi ilə 2-6 hesab ilə uduzdu. Riyazi, ümumiyyətlə, silsilə hə, olaraq kimi, yaxşı nəticədir. Yaxşı, yəni. Yanaşsaq, yəni 2-6 oldu, növbəti oyun olacaq 3-5. Daha sonra 4-4, 5-4, yəni 3-cü cəhddə artıq Roma Manchester United-ə məğlub edəcək. 3-cü cəhddə nə vaxt olacaq? Yəni 10 il sonra da ola bilər, 3 il sonra da ola bilər, 10 il sonra da ola bilər, 30 il sonra da ola bilər. Bu əlbəttə bir zarafatdır. Amma fakt ondan ibarətdir ki, Roma yarım finalda böyük hesabla, 100% hesabla və çox pis oyunla məğlub oldu. Hayır, yəni Roma bu mövsüm ümumiyyətlə ya klub olaraq bu mövsümdən klubun nə istədiyi şəxsən mənə aydın olmadı da. Yəni bu klub ilin mövsümün müəyyən dövründə çox fantastik futbol göstərdi. Amerikalıların nə istədiyi kimə məlumdur? Amerikalıların Rocco Commisso, Fiorentina'da. Futbolda nə istədiyi futbolda, məlumdur. Hə. Amerikalıların siyasət olaraq nə istədikləri məlumdur. İdmanın digər növləri nə istədikləri məlumdur. Amma futbolda nə istədikləri məlum deyil. Yəni his bilinir ki, Super Liga ideyasını da haradasa onlar yaradıblar və sadəcə Avropalıları yəni belə göz önündə saxlayırlar. Parmanın rəhbərliyi, daha sonra Fiorentina rəhbərliyi, indi Roma rəhbərliyi də Amerikanı təmsil edirlər və onların da doğrudan da nə etmək istədiyi sanki nə hansı məqsəd yəni Roma ümid eləməlidir öz tarixindəki o kəmbəklərə, yəni Barcelona oyunu son illərdəki oyuna 2-6-dan sonra ki, yəni ki klubun tarixində belə bir amma belə baxanda Barcelona'nın zarafat deyil. 3-0 hesabı ilə məğlub ediblər. İndi Manchester United'ə 4-0 hesabı ilə ən azı məğlub etməlidirlər ki. O da xeyir eləmirlər. 5-5 top vurmalıdırlar. Yox. 4-0 olanda eləyir. 4-0 olanda çıxa bilərlər. Yenə də öz tarixinə müraciət eləsin ki, Roman tarixində belə oyunlar olub. Kəmbəklər olub. Bəs belə nəticə gözləyirdim. Yəqin ki, yox. Məğlubiyyət hər halda gözləmək olardı, amma belə hesabla yox. Yox, yəni ki, ən azından hesab. Amma dəyişikliklər də yəqin ki, gördüm, məcburi əvəz etmək. Hə, birinci hissədə 3 məcburi əvəz etməkdir. Buna hətta digər 2 oyuncunun Smallingin, yəni əsas Fonseca qeyd etdi ki, o da heç o qədər hazır deyildi. Bəli, zədəlidir, uzun müddət zədəli olmuşdu. Məcburiyyətdən oynadırdı. Yəni belə çıxır ki, ilk hissədə elə 5 dəyişiklik eləmək, həm ikinci hissədə necə olacaqdı. Smalling demək olar ki, elə keçmiş komandasının heyətində oynadı. Bəlkə də Roma oyunda 2-1 irəlidə olmaq heç özü də gözləmirdi. Onun gözləmirdi. Oyuna baxanda da bilinirdi ki, yəni bu məsə qəribə bir hadisə baş verdi. Yəni ikinci qolda çox qəribə tərzdə vuruldu deyə ona görə də bəlkə də biraz arxayınlıq oldu, amma biz Tərlan Şahin oğlunun dediyi kimi Roma bilmirdi ki, hansı klubla oynayır, comebacklər üzrə peşəkarlaşan bir klubla oynayır. İngiltərədə rekordçudur. Manchester United İngiltərədə dönüşlər baxımında rekordçudur. Dünya tarixində çox nadir klublardan biri də o comebacklərlə məşğul olan. 99-cu il deyib sadəcə susmaq olar. 1999. Yəni klubun fevqi time deyə bir termini var. Yəni ona görə comebacklər, sonuncu dəqiqədə vurulan qollar üzrə peşəkar olan bir klubla ikinci sədə Roma çox bərbad idi. Özləri də, yəni Fonseca da onu qeyd etdi, özü etiraf etdi. Klub mətbuat konfransında oyundan sonraki açıqlamada futbolçular da bildirlər ki, yəni ikinci bu Peaky Blinders serialına görə də artıq bütün baş məşqçilər kepka taxmağa başlayıb. Onlardan da biri deyəsən elə məncə yeganə səbəbini bilmirəm. Kepka yaraşan Sinişa Mikhailovic-dir. O heç serialda da. Sardinyanın ənənəvi kepkasını taxır. Serialdan əvvəl, yəni seriala baxmazdan əvvəl, bəlkə də onu bilməzdən əvvəl artıq taxırmış. Hə, təbii ki, heç inanmıram ona da baxsın.